Bir məsələdir. 220 də bundan oxşardır. 223-cü suala baxıram. Temperatur əmsalı. Yəni bu oxşar sualları kəsməkdə məqsədim budur ki, əlavə vaxt itkisi yetməsin. Yəni videonun vaxtı çox uzanmasın. 223-cü suala baxıram buradan. 223-cü sualda nə deyir? Temperatur əmsalı 3 olan reaksiyanın başa çatma vaxtını 36 dəqiqədən 4 dəqiqəyə qədər azaltmaq üçün temperaturu neçə dərəcə artırmaq lazımdır? Bizə deyir temperatur əmsalı 3-dür. VT2 bölünsün VT1. 3 vurulsun üstü T2 minus T1 bölünsün 10. Buna əsasən bizdən deyir ki, temperaturu neçə dəfə artırmaq lazımdır? T2 minus T1-i bizdən soruşur. Bunun üçün də demək 36 dəqiqədən 4 dəqiqəyə qədər azaltmaq nə deməkdir? Yəni ki, reaksiyanın sürətini 9 dəfə artırmaq deməkdir. Yəni VT2-ni VT2 bölünsün VT1-i tapmaq üçün zamanların bir-birinə nisbəti. Yəni birinci sərf olunan zaman, çünki zamanla sürət tərs mütənasib olduğuna görə 36-nı demək 4-ə bölərəm. Görürəm ki, reaksiyanın sürəti 9 dəfə artırmaq lazımdır. 9 dəfə də artırmaq üçün demək burada 9 bərabərdir 3 üstü T2 minus T1 bölünsün 10. Bu da 3 üstü 2 edir. 3 üstü 2 bərabərdir 3 üstü T2 minus T1 bölünsün 10. T2 minus T1 bərabərdir 20 edəcəkdir. Biz yəni temperaturu 20 dəfə artırmalıyıq. 224-cü məsələ də eynən oxşar məsələdir. 225 və 226-cı məsələləri də ki, izahın ulduzlu məsələlər həllində vermişəm. 227-ci məsələyə baxıram buradan. Yəni ki, 227 və 226 və 225-ə ulduzlu məsələ həllərindən baxarsınız. Buna əlavə bir vaxt videoda sərf olunmasın. 227-ci sualda nə deyir? Azotun üzərinə demək hidrogen gəliblər, ammoniakın alınma reaksiyasıdır. Reaksiyada hidrogenin tarazlıq qatlığı 0,6 mol bölü litrdirsə, hidrogenin 20% reaksiya sərf olunmuşsa, ammoniakın tarazlıq qatlığını deyir. Hesablayın. Asan sualdır bunlarda da. Asan suallardan biridir. 3H2 alınır NH3. Deyir ki, 0,6 mol hidrogen tarazlıq qatlığıdır. Reaksiyanın hidrogenin tarazlıq qatlığı 0,6-dır. Hidrogenin tarazlıq qatlığı 0,6-dır. Deyir, hidrogenin 20%-ni reaksiya sərf olunmuşsa, sərf olunan hidrogeni bizdən soruşur. Biz də bilirik ki, tarazlıq artıq qalan deyil. Əvvəli hidrogenin biraz aşağı verək. Hidrogenin həcmin x qəbul etsək, hidrogenin qatılığın x qəbul etsək, buradan nə qədər sərf olunubsa 0,6 qalıb. Bilirdim ki, 100% x-dir. Bu da 80% 0,6-dır. Yəni ki, 80%-i 0,6 edər. Mənə sərf olunan lazımdır. Sərf olunanı tapsam, sərf olunana görə ammoniakı müəyyən edə bilərəm. 20%-i də buradan x edir. X bərabərdir 20 vurulsun 0,6 bölünsün 80-i buradan hesablayarıq. İxtisar getdi. Demək, buradan 8 ilə 2-ni ixtisar apararıq. Gedər 4-ə. 0,6-nı da 4-ə böldüyüm zaman 0,15 alınır. Demək, hidrogenin sərf olunması. 0,15 hidrogen sərf olunubsa bu tənliyə görə, 0,15 hidrogen sərf olunubsa, bilirəm ki, 3 sərf olunduğu zaman tənliyə əsasən 2 dənə NH3 alınır. 0,15 sərf olunduğu zaman X alınar. X də bərabərdir 0,1 mol bölünsün litr edər. Cavab. Yəni cavab 0,1 edəcək. 228-ci sual oxşardır. 229-cu suala baxaq indi. 229-cu sual burada nə deyir? Kimyəvi reaksiyanın tənliyi A plus B kimidir? Tarazlıq sabitini hesablayın. Yenə tənliyi yazarıq burada.
Demək, tənlik 2A. Alınır. 2S alınır. Bizdən nə soruşulur? Deyir ki, A-nın başlanğıc qatılığı 0,8 olub. B-nin başlanğıc qatılığı 0,4 olub. C-nin başlanğıc qatılığı 0-dır. Tarazlıq qatılığı 0,6. Bunu biz bilmirik X. Bunu da daha doğrusu B-ni Y qəbul ediblər. B-Y, A-X kimi qəbul olunub. Bizdən isə tarazlıq sabitini, yəni ki, K-nı sual ediblər, soruşurlar. Buradan K-nı tapmaq üçün ilk öncə biz A və B-nin tarazlıq qatılıqlarını tapmalıyıq. Buradan da görürəm ki, 2 dənə S almaq üçün mənə 1 dənə B lazımdır. 0,6 almaq üçün isə 0,6-nın yarısı. Yəni 1-i 2 idisə 0,6-ya da 0,3 sərf olunmalıdır. Yəni ki, B-nin sərf olunan qatılığı 0,3-dür. Yəni ki, 0,4-dən 0,3-ü çıxaram. A-nın da sərf olunma qatılığı görürəm ki, 1-ə 1-dir. Yəni ki, 2 dənə sərf olunanda 2 dənə S alınır. Bu da o deməkdir ki, 0,6-ya 0,6 sərf olunan. Nəticədə X-in qiyməti 0,2 olar, Y-in qiyməti 0,1 olar. K üçün bunu hesabladıqda K bərabərdir. S S kvadrat bölünsün S A'nın kvadratı vurulsun S B'nin katılığına. Buradan artık bunun katılığını biliriz. 0,6'nın kvadratı bölünsün 0,2'nin kvadratı vurulsun 0,1 edecektir. Burada da demek 0,36 bölünsün 0,4 vurulsun 0,1 vergülleri sürüştürdüm 36 ile bu getdi 9 dəfə tarazlığı da tapdıq da burada 90 edir cevap yani ki bu hesablamada 90 etdi tarazlıq sabiti 230 30-cu sualda bununla oxşardı yani bu 229 idi. Bu 230-cu sualda eynən oxşardır. Sadəcə B-nin tarazlıq qatlığını verib Y-i soruşur. Bundakı yəni öz bu qayda üzrə hesablaya bilərsiniz. 231-ci suala baxaq. 231-ci sualda nə deyir? Parçalanan X, Y üçün ilkin mol miqdarı 3-dür. Tarazlıq anında qabda olan 231-ci sualda maraqlı sualdır. Buna baxaq. 231-ci suala baxırıq. Deyir ki, 2x, y, 3 parçalanıb. Əmələ gətirib x, 2, plus 3, y, 2. Bunlar yəni hamısı qaz halında aqregat hallarda verib. Deyir, parçalanan x, y, 3-ün ilkin mol miqdarı. İlkin mol miqdarı x, y, 3-də 3 imiş. 3 imiş. Tarazlıq anında qabda olan qaz qarışımının mol miqdarı isə 5-dir. Yəni ki, bu parçalandıqdan sonra əmələ gələn maddələr indi bilmirik. Deyək ki, 3-ün 2x-i parçalandı. Yəni ki, 3 minus 2x parçalanmağa sərf olundu. 3 minus 2x sərf olunduğu zaman, sərf olunan qatlığı buraya yazır. 2x minus bundan, 2x bundan sərf olunduğu zaman, yəni 2 dənə sərf olunduğu zaman 1 dənə əmələ gəlir. 2x sərf olunduğu zaman x əmələ gəlir. Bundan 2x sərf olunduğu zaman bundan 3x əmələ gəlir. 3 buradan da yəni ki tarazlıq qatlıqlarının cəmi deyir. 3 daha doğrusu mol miqdarlarının 3 minus 2x bunun tarazlığıdır x, y üçün. X 2'nindir. 3x'deki 3y'indir. Bir bunların cəmi bizə 5'e bərabərdir. Bu tənliyi hesablayarıq. Qaldı 3 plus 2x 5-ə 2x bərabərdir 2-yə x bərabərdir 1 edir bu tənlikdə. X-i tapdıq 1. Bizdən nə soruşulur? Reaksiya gedən qabın həcmi 1 litr olsa reaksiyanın tarazlıq sabitini hesablayın. Bizdən burada
K soruşulur. K'daki demək Cx'in qatılığı 1'dir. Qabın həcmi 1 olduğuna görə mol miqdarı 1 olsa da qatılıqlar hamısı mol miqdarına uyğun çıxacaq. Yəni ki, bunda yazacağım 1 vırılsın 3'ün kvadratı. Niyə? Çünki bunda 3 mol edir. Daha doğrusu kubu bölünsün 3 minus 2x. Buradan yəni ki bunun tarazlıq qatılığı budur. 3 minus 2x. Burada edir 1. Çünki 2x-in yerinə 1 qoyduqda 2 vurulsun 1 edir 2. 3-dən də 2 çıxdıqda 1 qalır. 1-in də kvadratı elə özü edəcək. Buradan da k üçün 27 tapırıq. Cavab 27 olacaq. Yəni cavab burada 27 edir. 231-ci sual üçün. 232-nin də eynən eyni tiplidir, oxşardır. Hesablamanı oxşar qayda ilə edə bilərsiniz. 233-cü sualı çətin məsələlərin həllində vermişik. 234-cü suala baxıram. 234-də reaksiya verib 234-cü sual nə deyir? Deyir ki, 2NO plus O2 əmələ gəlib 2NO2 2NO2 birinci hal reaksiyanın sürətini reaksiya üçün hansı uyğunluğu düzdür? Birinci hal üçün deyir, 2 dəfə artar. 2 dəfə artırmaq üçün hansını? NO-nun qatlığını 2 dəfə artırsaq, reaksiyanın sürəti 4 dəfə artır. Çünki NO-nun əmsalına baxsaq 2-dir. Bunun qatlığını 2 dəfə artırsaq, reaksiyanın sürəti 4 dəfə artır. Ona görə A-nı 2-yə uyğun edərik. 2-də 4 dəfə artmaqdır. Artır. 3-də isə 2 dəfə azalır. Demək, bunlara uyğun variantları, yəni bu hissədə mən demək 2-yə nə aiddir, 3-yə nə aiddir, bunları qeyd edəcəm bir-bir. Demək, 4 dəfə artır, demək, A 2-yə uyğun gəldi. B-yə baxıram, O2-nin qatlığını 2 dəfə artırsaq, O2-nin qatlığını 2 dəfə artırsaq, görürük ki, O2-nin əmsalı 1-dir. Qatlığı 2 dəfə artırdığım zaman düstur var da, yəni ki, V bərabərdir K vırılsın, S, N, O-nun kvadratı vırılsın SO2. Bunu artıranda kvadrat artacaq. Bunu artıranda isə kvadrat yoxdur deyə üstü 1-dir deyə elə özü qədər artacaq. Oksigen qatlığı nə qədər artırsam, reaksiyon sürəti 1 o qədər artar. Ona görə də 1B-yə uyğun gəlir. Sonra C, NO-nun qatlığını 2 dəfə artırıb, O2-nin qatlığını 2 dəfə azaltsaq. Bunu 2 dəfə artırdığım zaman, bura 4 dəfə artır. O2-nin qatlığını da 2 dəfə azaltdığım zaman 2-də 1 olur. Nəticədə bundan bu ixtisar gedir. Reaksiyon sürəti 2 dəfə artmış olur. Bu da ki, S-də yenə 1-ə uyğun gəlir. Sonra D-yə baxırıq. NO-nun qatlığını 2 dəfə azaldıb. NO-nun qatlığını 2 dəfə azaltdığım zaman burada yəni ki, bu bayaqçı idi. Bunu hesabladıq. Bunu necə qoyum ki, görsənsin, tam görsənsin. Bu şəkildə qoysam görsənəcək. Demək, bir burada, bu yəni ki, C üçün oxşar. Yəni ki, deyir ki, 4 dəfə SO-nun qatlığını 2 dəfə artırdıqda bu 2-nin kvadratı, yəni 4 dəfə artdı. SO2-ni də 2 dəfə azaltdıqda 2-də 1 oldu. Bununla bu ixtisar da getdi. Reaksiyanın sürəti nəticədə 2 verdi. Bu S-ni ona görə 1-ə aid etdik. Sonra D-yə baxdıq. D-dədir ki, NO-nun qatlığını 2 dəfə azaltsaq, NO-nun qatlığını 2 dəfə azaltdığımız zaman, yəni 2-də 1 edir. Bu da ki, onun kvadratı olduğuna görə 4-də 1 vırılsın. Görək bizə nə deyəcək ardında. NO-nun qatlığını 2 dəfə azaldıb, O2-nin qatlığını 2 dəfə artırsaq, 2 dəfə artırdığım zaman bu belə olur. Yəni ki, nəticədə 2-də 1 qalır. D uyğun gəlir 3-ə. Sonra Y-yə baxırıq. O2-nin qatlığını 2 dəfə azaltsaq elə görürəm ki, O2-ni 2 dəfə azaltsaq
2də 1 yerində qalır elə özü edir. Bu da yenə Y 3 aid olur. Yəni 1BC 2A 3DY formasında uyğun gəlir bu sualın cavabına. Ümid edirəm bu sualı tam izahın başa düşdünüz. Əgər izahın başa düşməsəz, yəni müəyyən yerlərində qaranlıq hissələr qalarsa, müraciət edə bilərsiniz. 235 oxşar tiplidir. Bunu özünüz əll etməyə çalışın. Yəni ki, eynəndir, yerinə qoyub sadəcə hesablamaqdır. Əmzallarına qədər, yəni ki, reaksiyanı elə veriblər, oxşardır. Sadəcə, yəni rəqəmlər fərqli ola bilər, yəni variantlar uyğun, başqa-başqa uyğunluq ola bilər. 236-cı suala baxıram. Uyğunluğu dir müəyyən edin. Təzyiqi artırdıqda tarazlığın yer dəyişməsi. 236-cı suala baxırıq. 236-cı sualda 1-də deyir sağa yönələr, 2-də deyir sola yönələr, 3-də deyir dəyişməz. Bunlar üçün hesablama aparaq indi. Görürəm ki, A variantında H2 plus xlor 2, 2. Yəni ki, A variantında görür ki, H2 plus xlor 2 alınıb H xlor həcmi də burada 2-dir. Buranın da həcmi 1, buranın da həcmi 1 topladıqda bura 2 ümumi həcm verir. Burada 2-dir. Həcmlər bərabərdirsə, təzyiq buna təsir etmir. Yəni, 3-3-ə aiddir A. Sonra B-yə baxıram. B-də nə qeyd olunur? B-də qeyd olunur ki, təzyiqi artırmaq zamanı deyir. N2 plus 3H2 əmələ gətirib 2NH3. 2NH3. Buradan baxıram. Buradakı həcm 4-dür. Buradakı həcm 2. Bu həcm, yəni ki, bu tərəfdən böyük olduğuna görə təzyiqimizi artırdığımız zaman, yəni ki, bu reaksiyanın təzyiqini artırdığımız zaman plus P, yəni ki, təzyiq artdığı zaman sağa yönələr. 4-dən 2-yə doğru yönələr, yerin dəyişər. Sağa yönələr. B də uyğun gəldi 1-ə. Demək, 2-yə uyğun gələn, daha doğrusu C variantına baxırıq. C variantında da görürsünüz ki, 2NO plus O2, yəni sol tərəfdəki həcmi 3-dür, sağ tərəfdəki 2-dir. C də yəni 1-ə uyğun gələcək. Sağa yönələr. Təzyiqi artırdığımız zaman. Sonra CO2 plus C, burada bu, yəni maraqlı olduğuna görə bunu yazın. Bəzən uşaqlar qarışdırırlar bunu. CO əmələ gəlir. Kim həcm? Burada S bərk olduğuna görə karbonun həcmi nəzərə alınmır. Karbonun həcmi nəzərə alınmır. Görürük ki, burada bir həcm CO2 var, iki həcm CO var. Yəni, soldakı qazın həcmi 1-dir, sağdakı həcmi 2-dir. Bu şəkildə, yəni, təzyiqi artırdığımız zaman bu formada yer dəyişmək edər. Yəni, soldan sağa doğru yer dəyişmək edər. Demək, 236-cı C-də, daha doğrusu D-də. D-də, çünki sağ tərəfdəkinin həcmi 2-dir, soldakı 1. Bildiyimiz zaman, bildiyimiz kimi, buradakı təzyiqin artması, həcmin azalması istiqamətində gedir. Yəni, 2-dən 1-ə doğru gedir, sola yönələr. D 2-yə uyğun gələr. Sonra 230-CD Y variantında 1-1-dir. Yenə oxşardır, çünki karbon nəzərə alınmayacaq burada. Bura baxsaq, C plus O2, görürəm ki, CO2 alınıb. Bu nəzərə alınmır, bunun həcmi 1, bunun da həcmi 1. Bunlar bərabər olduğuna görə dəyişməz. Bu da uyğun gəlir Y 3-ə. 3-ə uyğun gəldi. Demək, 1BC, 2D, 3AY variantına uyğun gəlir. 236-cı sualda. Sonra 237-ci sualına baxaq, 237-yə baxaq. 237-də nə deyir bizə? Nə deyir? 237-də deyir ki, temperaturu artırdıqda tarazlıq sağa yönələr. 1. T plus temperatur sağa yönəlsin. 2. Təzyiq artırdıqda P plus, yəni ki, P artırdıqda, təzyiqi artırdıqda tarazlıq sağa yönəlsin. 3-də nə deyir?
dəyişməsi tarazın yer dəyişməsinə təsir etmir. P neytral. Yəni təsir etmir. İndi baxaq bunların uyğunluğuna. Demək, A variantında nə qeyd olunur? Kalsium karbonatdır. Bunun parçalanmasını verib kalsium oksid plus CO2. Burada demək, təzyiqi artırdığımız zaman plus Q nədir də bu? Kalsium karbonat bu parçalanması minus Q-dur, endotermikdir. Parçalanma reaksiyaları bilirik ki, endotermikdir. Temperaturu artırdığımız zaman sola yönələr. Yəni ki, bu artıq temperaturlu deyil. Yəni ki, bizə lazım idi sağa yönəlsin. Burada T plus olanda bu sola yönələr. Çünki minus Q nədir. Amma təzyiqi artırdığımız zaman yenə sola yönəlir. Nə oldu? A variantı heç birinə uyğun gəlmir. Yəni, temperatur artırdı, tarazlıq sağa yönəldir. Təzyiq artırdı, tarazlıq sağa yönəlir. Təzyiqin dəyişməsi tarazın yer dəyişməsinə təsir etmir. A variantında təzyiqin yer dəyişməsinə təsir edir. Amma ki, sağdan sola doğru yerini dəyişir. Yəni ki, A variantı heç birinə uyğun gəlmir burada. Yəni ki, temperatur minus Q ilə olduğumuz zaman, üzr istəyirəm, burada temperatur artırdıqda sağa yönələr. Minus Q bizdən istilik tələb edir. İstilik tələb edirsə, bu o deməkdir ki, endotermikdir. Endotermiklərdə temperaturu artırdığımız zaman sağa yönələr. 2. Təzyiq artırdıqda, B variantında nə deyir? B variantında təzyiq təsir etmir. Çünki həcmlər bərabərdir. H2 plus xlor 2 alınır. 2H xlor. Bunda bu 1, 1. Bu da 2. Bərabər olduğuna görə həcmlər təsir etməyəcək bu reaksiyada. Sonra C variantına baxıram. C-də təzyiqi artırdığımız zaman sağa yönəlir. Çünki C variantında 4 böyükdür 3 nisbəti, 3 nisbəti, bəli, 3 nisbəti var. Təzyiqi artırdığımız zaman həcm sağdan sola yerini dəyişər. Bu da ki, C variantı 2-yə uyğun gəlir. Uyğunluqlar bu hissədə göstərəcəyim bu şəkildə. Demək, sonra D-yə baxaq. D-də H2 plus O2 eksotermikdir. Temperaturu artırdığımız zaman H2O. Burada həcm çox olduğuna görə sağa yönələcəkdir. Təzyiqi artırdığımız zaman, P plus olduğu zaman sağa yönələr. Bu da demək, D variantı 2-yə uyğun gələcəkdir. 2-yə uyğun gələcək. Y-yə baxaq. Y-də təzyiq təsir etmir. Bayaq ki, C plus O2-dəndir bu. CO2 əmələ gəlir. Bir həcm, bir həcm karbon nəzərə alınmır burada. Yəni ki, karbon bərk aldı olduğuna görə nəzərə alınmır həcmi. 1-1 olduğuna görə bu da ki, təsir etməyəcək. Y-yə uyğun gələcək. Yəni ki, 1A, 2CD, 3BY-yə uyğun gəlir. 237-ci sual idi bu. Baxaq. 238-də bizə nə deyir? 238-də amoniakın alınması tənliyidir yenə. Reaksiya üçün uyğunluğu müəyyən edin. Hidrogen qatlığını 2 dəfə artırdıqda nə olar? Yəni ki, bu asandır yenə, oxşardır. 236 ilə səhv etmirəmsə, baxım. 234-235-ci suallarla oxşardır. 238-ci sualda demək deyir ki, N2 plus H2 alınıb NH3 çəzin. Burada deyir ki, birdə nə deyir? Birdə deyir, hidrogenin həcmini, CH2-nin qatılığını 2 dəfə artırdığımız zaman, CH2-ni 2 dəfə artırdığımız zaman CH2 kubnandır da. Burada görürük ki, əmsalı 3-dür. 8 dəfə artar. 8 dəfə artar. 8 dəfə artar, 1A-ya uyğun gəlir. Sonra 2. 2-dədir, azotun qatılığını 2 dəfə azaltdıqda. Azotun qatılığını 2 dəfə azaltdığımız zaman CN2 2-də 1-dir elədiyimiz zaman nəyə uyğun gəlir? 2-də 1 elədiyimiz zaman elə 2 dəfə azalar.
2 dəfə azalar da ki, 2 dəfə azalar Y-dədir. 2-yə də Y uyğun gələcək. Azotun qatlığını 8 dəfə artırıb hidrogen qatlığını 2 dəfə azaltdıqda, demək, azotun qatlığını 3-də deyir. CN2-ni baxım görüm 8 dəfə artırıblar. Hidrogeni 2 dəfə, 2-də 1 dəfə azaldıblar. 2-də 1 dəfə azaltdıqları zaman bu 8 dəfə artırar. 8 plus. Bu isə 2-nin 2-də 1-in kubu olduğu zaman 8 dəfə azalar. Yəni ki, 2-nin kubu olacaq burada. 2-də 1-in kubu. 2-də 1-in kubu da 8 dəfə azaltmaq deməkdir. 8-dən 8-də 1 ixtisar getdi. Dəyişməz qaldı. Yəni, bərabər oldu 1-ə. 1-ə bərabər olduğuna görə reaksiya dəyişməz. 8 dəfə N2 artırıb, CH2-ni də azaltdıqda 2 dəfə, 8 dəfə azalar. Bərabər qaldı. Bu da ki, dəyişməz C variantına uyğun gəlir. 238-ci sualda. 239-dakı 238-dən sırf oxşar tiplidir, rəqəmlər fərqlidir. Onu da ki, sizin ixtiyarınıza bıraxıram, əziz dinləyicilərimiz. Bu arada, yəni ki, kanalımıza abunə olmağı, təkrar deyim, unutmayın. Videolardan xəbərdar olmaq üçün bildiriş orada butonu var. Yəni ki, burada sağ hissədə, indi ekranın sağ tərəfində görürsünüz. Yəni ki, abunə olduqdan sonra bildiriş butonu var orada. O bildiriş butonu zəng şəkili. Onun üzərinə də vurduqda yeni videolardan xəbərdar olacaqsınız. Bugünün demək sorğusu artıq yerləşdirmişik. Bugün demək axşam saat 8-də sona çatır. Və orada hansı mövzu qalib olarsa, yəni ki, səs vermədə həmin mövzunu demək videoların izahını verəcəm. Yəni orada alkanları da, alkenləri də yerləşdirmişəm. Düzdür, hamısını istəyənlər var, amma ki, mən də kimisə qəlbin qırmamaq üçün məcburam ki, bu yolla əl atmışam ki, yəni səs verməklə eləyim ki, sonra müəllimin istəyi ilə çəkdi sözü olmasın. Yəni ki, sizin istəklərinizi nəzərə almaq istəyirəm. İstəyirəm ki, hər birinizin sualına, hər bir sualı cavablandırım. Amma ki, yəni çatdırmaq olmur. Ona görə gərək üzrlü hesab eləyəsiniz. Bir dəfəyə bütün mövzuları çəkə bilmərəm. İnşallah çalışaram ki, yerləşdirim, yəni ki, hamısını yerləşdirim. Allahın izni ilə alınır. Hər birinizə təşəkkür edirəm. İzlədiyiniz üçün çox sağ olun. Dəyər verdiyiniz üçün çox sağ olun. Orada görürəm, yorumlarda çoxlu dualar edirlər, çox razılıq bildirirlər. Allah hamınızı hifz eləsin. Allah sizdən razı olsun. Hər birinizə təşəkkür edirəm. Allah sizlərdən də razı olsun inşallah. Allaha əmanət olun. Gələn videomuzda görüşənə dək inşallah.